Ötən əsrin 80-ci illərinin sonunda estrada musiqimizdə xüsusi canlanma müşahidə etmək olardı. Dünya pop musiqisinin inkişafı fonunda Sovetlər Birliyinin yaradıcı şəxsləri də öz cəsarətləri ilə seçilir və stereotipləri sındıraraq yeni əsərlər və yeni formalar ərsəyə gətirirlər. Bir tərəfdən musiqi müəllifləri şərq musiqi tendensiyasına meyl edirdi, estradamızda türk sazının, nəfəslərinin, musiqi ovqatının elementləri çoxalırdı, digər tərəfdən isə qərb tendensiyaları, o cümlədən rock, caz rüzgarı daha cəsarətlə əsirdi. Soyuq müharibənin başa çatması, SSR-nin yavaş-yavaş dağılması da yaradıcılıq prosesini sürətləndirirdi. Təxminən bu ərəfələrdən başlayaraq, Azərbaycan dinləyiciləri çoxdan üslubuna, musiqi zövqünə bələd olduğu bir bəstəkarın yeni və fərqli işləri ilə tanış olmağa başlayacaq. Və 20-ci əsrin son 10 illiklərinə düşən həmin işlər də milli estrada tariximizə parlaq səhifə kimi yazılacaq. Bugün həmin dövrdən bizi təxminən 3-10 illik vaxt ayırır. Amma bu illər ərzində 70-dən çox nəğməyə birgə həyat vermiş iki insan, bəstəkar Eldar Mansurov və şair Vahid Əzizin birgə yaratdığı nəğmələr bu illər ərzində tək Azərbaycanda deyil, bütün dünyada məşhurlaşaraq mahnı tariximizdə özünə layiqli yer tuta bildilər. Bugün haqqında danışmaq istədiyimiz nəğmə isə 1989-cu ildə bu iki insanın yaradıcılıq dostluğunun lap əvvəlində yaranmış nəğmədir və ilk dəfə də bir mahnı müsabiqəsi də səsləndi. Sonra o mahnı məşhur bir filmin soundtrack-ı oldu. Bugünə qədər çox sayılı qadın və kişi ifaçılarının repertuarına düşdü. Ən əsası isə o səslənən kimi ilk notlarından hamı o nəğməni tanıyır. Belə parlaq taleyi olan nəğməni zənnimcə xoşbəxt mahnı hesab etmək olar. Beləliklə, bugünkü tarixçəmizdə Azərbaycan estradasının yaxın keçmişinə səyahət edərək 90-cı illərin ən işıqlı Nikbin məhəbbət dolu nəğməsindən Eldar Mansurov və Vahid Əziz qələminə məxsus bu sevgi nəğməsindən söhbət açırıq. Aramızda nə qalır ki, bir keçilməz dərya var, yadımızda nə qalır ki, bir yazılmaz rəya var, yadımızda nə qalır ki, bir yazılmaz rəya var. Bu mahnı bizim ikimizin yaradıcılığımızın başlanıcı oldu. Mahnı ki, ilk dəfə kimin ifasında səslənirsə, o insan yaddaşında helə qalır. Musiqisi Eldar Mansurov, sözləri Vahid Əzizə aid olan mənim repertuarımda bir çox mahnılar var. Hamısı mənim üçün əzizdirlər. Mənə populyarlıq qazandıran məsələn Eldar Mansurovun mahnısı oldu, ola bilməz mahnısı. Ona görə Eldar Mansurov səhifəsi mənim fəaliyyətimdə çox belə əhəmiyyətli səhifədir. Tantanı dəyişmirik, amma aranjmanda yeni gənclərimizə duyurda biləcək tərzdə onu ifa edirik. Səni məndən kim alar ki, qismətinə kim qalar ki, mənim olsa nə olar ki, dağılmaz ki bu dünya, mənim olsa nə olar ki, dağılmaz ki bu dünya. 1974-cü ildən Azərbaycan Jurnalistlər Birliyinin, 1978-ci ildən Azərbaycan Yazıçılar Birliyinin üzvü, onlarla sevilən mahnı sözlərinin müəllifi, 2019-cu ildə Azərbaycan Respublikasının xalq şairi Fəxri adına layiq görülmüş Vahid Əziz. Şeirlərinə mahnıların bəstələndiyi ilk vaxtlarda, 80-ci illərin sonu, 90-cı illərin əvvəllərində Vahid Əzizin diqqətini öz yeni üslubu və məhsuldarlığı ilə seçilən bəstəkar Eldar Mansurov çəkməyə başlayır. Daha sonra onlarla sevilən mahnıya ruh bəxş edən bu tandemin fəaliyyətinə start verilir. Eldar Mansurov mənim çox gözəl dostum indi artıq. Böyük bir bəstəkar olan Eldar Mansurov təzə-təzə mahnılar yazmağa başlayırdı. Mən də xoşum gəldi musiqilərindən. Bir gün zəng gəldim Akşin babaya, bax ki, bu Eldar Mansurovun mahnılarına xoşum gəlir. Bəlkə bir 2-3 dənə şeir göndərim, mahnı bəstələsin sözlərimə. 88-ci ilin axırları idi, qış ayları idi. Radionun sədr müavini Akşin babaya mənə çağırdı. Bəs getdim yana, gördüm ki, mənə bir neçə dənə belə varaqlarda şeirlər verib ki, bu şeirlərə mahnı yaz yenə.
qeyd ki, biz Vahid Əzizin şeirlərdir. Biz məxsusən sənin üçün göndərib, bizə bu şeirlərə mahnı yazasın. Beləliklə, Vahid Əzizin şeirləri öz ünvanına çatır, yəni Eldar Mansurova. Bəstəkar da həmin şeirlər üzərindən işləyərək bir neçə nəğməni hazırlayır. Yeri gəlmişkən çox maraqlı faktdır ki, o nəğmələr sırasında dünya şöhrətli bayatılar da vardı və yaranan ilk nəğmələr içərisində həm də bu sevgi nəğməsi də vardı. Mahnı hasil olmamışdan öncə bəstəkar artıq onu Azərbaycan estradasının ən güclü səs sahibələrindən biri hesab olunan Firəngiz Rəhimbəyova nəzərdə tutaraq yazmışdı. Amma iş elə gətirir ki, onu ilk dəfə Latviyanın Jūrmala şəhərində mahnı müsabiqəsində ifa etmək üçün 18 yaşlı Aygün Kazımova bəstəkardan istəyir və ilk dəfə də Jūrmalada həmin o səhnədə ifa edir. Aslında mahnını mən əvvəl yazmışdım Aygün üçün yox, yazmışdım Firəngiz Rəhimbəyova üçün. Çünki o vaxt mən Firəngizlə daha çox işləyirdi. Aygün lap gənc ifaçı idi. Yəni ki, o ilə birinci işim idi, demək olar ki, bu mahnı bir uzaqlıq idi. Vahid Əzizin sözlərinə olan bir də bu sevgi mahnısı idi. Sonra Aygün bəli oldu ki, mahnını apardı özü ilə. Deməli, Jūrmala festivalına gedirdi. Həmin Jūrmala festivalında getdim, mahnını ifa elədi. Bir bu idi, bir də Raymond Paulsun mahnısı idi, oxudu. 1986-cı ilin yayından etibarən keçirilməyə başlayan Jūrmala Musiqi Festivalının əsas təşkilatçısı televiziya və radio yayım üzrə SSRİ Dövlət Komitəsi idi. Və 4 il müddətində keçirilən müsabiqənin jüri heyətinə məşhur bəstəkar Raymond Pauls başçılıq edirdi. Qaydalara əsasən də müsabiqədə yaşı 30-dan çox olmayan professional solistlər iştirak edə bilərdi. Həmin vaxt Jūrmala Festivalı mərkəzi televiziya ilə bütün SSRİ-yə yayımlanırdı. Məsələ burasındadır ki, həmin ərəfədə azərbaycanlı iştirakçı üçün müsabiqənin qaydalarına uyğun mahnıya ehtiyac vardı və beləliklə, bu sevgi mahnısının debütü də məhz 1989-cu ilin yayında Jūrmalada baş tutub. Sonradan səhnəmizin sevilən ifaçılarından birinə çevrilən 18 yaşlı Aygün Kazımova bu nəğməni böyük səhnədə canlı ifa edir. Aramızda nə qalıb ki, bir keçirmə dərya var, yadımızda nə qalıb ki, bir yozulmaz rüya var, yadımızda nə qalıb ki, bir yozulmaz rüya var. Bilirsiniz, bu musiqi yarışması da ən birinci və ən önəmli olan problem o idi ki, hansı müqəmmi, hansı mahnı ifa edəcəkdir. Biz Eldar Mansurovla görüşdük və Jūrmala üçün bu sevgi mahnısını seçdik. Səni məndən kim alar ki, qismətinə kim qalar? Onu qeyd eləyək ki, Jūrmalada ifa edərkən Aygün Kazımovanın canlı ifasından öncə muğam improvizasiyasını eşidirdik. Bu formada mahnı ilk və son dəfə səslənirdi. Mahnı eşidən kimi, mahnı artıq özünüz gördünüz necə bir abu havadaydı. Mən də uşaqlıqdan rəqs etməyi sevirdim. Fikirləşdim ki, mütləq mən bu mahnı da ifa edə rəqs edəcəm və mənim təbii ki, geyimim də bunu tamamlamalıdır. Ona görə buna uyğun bir, gözəl bir geyim, qiyafət hazırlandı mənə. Mən improvizə olaraq, mənim evdə dəfim var idi. Evdən yola düşəndə artıq Jūrmala, mən o dəfi də götürdüm. Hətta orada qərar verdim ki, mən bu mahnının önündə, əvvəlində biraz muğam ifa edim. Çünki bu onlar üçün çox, həm də yarışma olduğuna görə maksimum öz ifa, müğənnilik, bacarımı, imkanlarımı göstərim. Həm də muğam ifa etsəm, mən 100% hamıdan seçiləcəm. Özüm-özümə qərar verdim və bu cür də etdim. Televiziyada baxırdım ki, Aygün Kazımova getdi Jūrmala festivalına. Jūrmalada bu mahnını oxudu və mahnının diplomunu aldı.
Hətta Eldar müəllim mənə dedi ki, Aygün, sən orada muğam ifa etmək sənin fikrin var idisa, mənə deyərdim, mən əvvəlcədən bir tonika verərdim ki, sənə rahat olardı da o muğamı ifa etmək. Çünki mən, deməli, elə bir notda oxudum ki, bu notda da mahnı özü başladı. O tonika da verilməmişdi. Tonikanı saxlamaq biraz çətin idi. Bəzi orada çətin məqamlar var idi. Eldar müəllim də müəllimim olduğundan həmən halımı anladı və ona görə dedim, mən sənə tonika verərdim. Sən o tonika iyi oxuyardın. O sənə daha rahat asan olardı. Amma mən çətin yolu seçdim və öfkəsindən gəldim. Yeri gəlmişkən onu qeyd edək ki, Aygün Kazımovanın ifasında bu sevgi mahnısını Melodi firmasının 1989-cu ildə lentə yazdığı və 90-cı ildə çıxartdığı plastinkaya daxil etdi. Təbii ki, bu 18 yaşlı Aygün Kazımova üçün çox böyük uğur idi. Məsələ burasındaydı ki, SSR-nin əsas plastinka istehsalçısı hesab olunan Melodiya şirkətinin buraxdığı plaklara hər müğənninin ifası düşə bilməzdi. Və Aygün Kazımova da bu şirkətin çıxardığı plastinkaya daxil olan ən gənc Azərbaycan ifaçısı kimi tarixə düşdü. Mənim iki mahnım orada daxil olmuşdu. Eldar Mansurovun Uzaqlıq mahnısı və Bu sevgi mahnım. Bunu mən sonralar bildim. O zaman elə də qiymətləndirmirdim, anlamırdım. Amma biləndən sonra təbii ki, yəni çox yüksək dəyərləndirdim bunu. Sovetlər dövrünün son dönəmi idi və 17-18 yaşlı bir Azərbaycanlı gənc xanım ifaçısının Sovet zamanı plastinkada yer alması sözsüz ki, böyük uğur idi. Bir də Azərbaycan ifaçılarının bu plaklarda yer alması Sovetlər İttifaqı dağılandan sonra mümkün olmadı və demək olar ki, həmin plastinkalar tarixdə Melodiya firması tərəfindən çıxarılan sonuncu plaklar oldular. 1989-cu ildə mahnının ilk kişi ifaçısı İlqar Muradov olur. Aygün Kazımovanın ifasından bu versiya fərqlənirdi. 89-un laf əvvəllərində deməli, mahnını zaps edəndə iki dənə fonoqram idi. Deməli, fonoqramda birində bir zərb aləti vardı, türk zərb aləti idi, obrusunda ərəb zərb aləti idi. Fonoqramlar fərqli olduqlarına görə, deməli, mən Aygün üçün seçmişdim fonoqramın birini. Digər fonoqrama isə yazdım İlqar Muradovu tək oxuduğu mahnını və sonra da İlqar yazdım Almaz Ələskərov ilə duet. Düzdür, televizora çıxartmadılar, eləmədilər nədənsə, amma onlarda da çox yaxşı alınıb bu mahnı. Bir keçirməzlər yağmur. Yadımızda nə qalır ki, bir yozulmaz rüyalar. Yadımızda nə qalır ki, bir yozulmaz rüyalar. Eldar müəllimin xahişi ilə o mahnını mən ifa elədim, bu sevgi mahnısını. Mahnı gözəl mahnıdır və sevilən mahnıdır. Mən peşman deyiləm ki, onu oxumuşam. Amma daha yaxşı oxumaq imkanı var idi, ona görə. Amma mahnılar hamısı nə yaxşı ki, o vaxtlar yazılıb və xatirə kimi də yaşayır və yaşayacaq ümid edirəm. Görünür alın yazı, qismət, taley və s. kimi ifadələri mahnıları şamil etmək olar. Və bu mahnının taleyində Firəngiz Rəhimbəyova ismi təsadüfən hallanmır. Çünki məhz Firəngiz Rəhimbəyova üçün nəzərdə tutulan nəğmənin qismətində onun da ifası olacaqmış. Özü də məhz həmin ifa ilə mahnının taleyində çox parlaq bir səhifə açılacaqdır. Versiyasının aranjmanında Eldar Mansurovla yanaşı Siyavuş Kərimi də iştirak edirdi. Yeri gəlmişkən həmin nümunədə ud alətinin ifasını Siyavuş Kərimi reallaşdırmışdı. Bu çalınan nə kamandır, ürəyimin dilləri, görüşmürük nə zamandır, saymaq olmur illəri, görüşmürük nə zamandır, saymaq olmur illəri.
musiqisi tarixinə nəzər salanda, ilk dəfə hər hansı bir filmi üçün yazılmış, sonra filmdən qopub müstəqil həyatını yaşayaraq məşhurlaşmış çoxlu sayda nəğmə görürük. Amma çox nadir hallarda öncədən artıq yazılmış, hazır olan bir nəğmə filmə düşəndə, həm filmə, həm özünə uğur tapır və məşhurlaşır və yaxud həyatının yeni bir mərhələsindən qədəm qoyur. Bu sevgi nəğməsini ikincilərdən hesab etmək olar. Məsələ burasına da ki, 1991-ci ildə istedadlı aktyor və rejissor Ramiz Əzizbəyli Bəxt Üzüyü filmini ekranlaşdırarkən, orada Seda rolunu oynamaq üçün Firəngiz Rəhimbəyovanı filmə dəvət edir. Və Firəngiz Rəhimbəyova da o filmdə bu mahnını oxumaq istəyini bildirir və hətta Seda obrazının dilindən bu nəğmənin səslənməsini təkid edir. Və rejissor da o zaman filmdə bu mahnının səslənməsi üçün xüsusi bir səhnə yaradır, quruluş verir yenidən və beləcə mahnı filmdə səslənir. Aramızda nə qalır ki, bir keçilməz dərya var. Yadımızda nə qalır ki, bir yozulmaz rüya var. Yadımızda nə qalır ki, bir yozulmaz rüya var. Səni məndən kim alar ki, qismətimə kim qalar ki, mənim olsam nə olar ki, dağılmaz ki bu dünya. Mənim olsam nə olar ki, dağılmaz ki bu dünya. Firəngiz Rəhimbəyova sonralar bu mahnını oxudu Bəxt Üzüyü filmində. Bəxt Üzüyü filmində də rejissor Ramiz Əzizbəyli onu dəvət edir, aktrisa kimi deməli filmə çəkilsin. Və Firəngiz orada dedi ki, bəs mən istəyirəm bu mahnını oxuyayım burada. Film üçün mən başqa mahnılar yazmışdım, Firəngiz oxuyurdu. Biri tango idi, obrusu başqa bir mahnı idi. Belə oldu ki, Firəngiz ayağı bastı ki, mən bu mahnını oxuyacağım. Ramiz dedi, oxuyursan oxu da. Bu çalınan nə kamandır, ürəyimin telləri, görüşmürük nə zamandır, saymaq olmur illəri, görüşmürük nə zamandır, saymaq olmur illəri. Bir yerə toplaşan milləti ayırmağa bir bəhanə üzük lazım idi, içsin. Onu da Vaqif tapıb, üzüyün itməyinə bəhanəsi tapıb, Vaqif müəllifi odur. O zaman Firəngiz Rəhimbəyova da çalışırdı Eldar Mansurovla və Bəxt Üzüyü filmi çəkiləndə artıq bu filmdə səsləndi bu mahnı və çox sevildi. Yəni bu mahnı üçün xüsusi belə bir süjet kimi dedilər, belə klip kimi orada deməli, bu mahnını çəkdi orada. Bəxt Üzüyündə bu sevgi mahnısının səsləndiyi epizodun çəkilişi zamanı meydançada əsl komediya yaşanırdı. Afaq Bəşir qızı ilə Firəngiz Rəhimbəyovanın ekspromt davranışları, improvizasiyaları, üstəlik bu mahnının şən ab-havası səhnəciyi filmdə həqiqətən yadda qalan etmişdi. Bax, mərak ritmik musiqidir, amma mənə belə gəlir, bu çox da oynaq deyil. Əslində bunun özünün içində o mətnə də uyğun olan bir həsrət var. Aramızda nə qalır ki, bir keçilməz səhra var. Yadımızda nə qalır ki, bir yozulmaz rəyə var. Səni məndən kim alar ki, qismətinə kim qalar ki, mənim olsa nə olar ki, dağılmaz ki bu dünya. Və onun popüler olmasının səbəbi ilk növbədə Eldar Mansurovun yazdığı gözəl musiqiydi, ritmik musiqiydi. Mənim belə özündən demək olmasın, yazdığım şeirin belə ələ gəlimli bir şey olmağıydı. Və Aygün Kazımovanın da, sonra da Firəngiz Rəhimbəyovanın da gözəl ifası idi. Qarşılaşsan məni gəlsən, dağılmaz ki bu dünya. Qarşılaşsan məni gəlsən, dağılmaz ki bu dünya. Mahnı sevilən mahnını bilirsiniz. Aygün xanım çox gözəl ifa edib, Firəngiz xanım da. Mən mahnını çox bəyənirəm, onun ritmikası. Çox pozitiv enerjisi var mahnının özündə. Mahnı özü özlüyündə çox belə mətninə görə saf, təmiz mahnıdır. Musiqisindən də görə çox belə oynaq, gözəl əhval ruhiyə yaradan mahnıdır. Bu mahnını eşidərkən həmən film yadıma düşür və filmdəki o xoş abuhava, böyük həyət evi, məhəllədə bir neçə evlər və Afaq xanımın oradakı o səhnəciklər, moşu, yəni
Bu gözəl bir kartina, gözəl bir rəsm əsəri həmən mənim yadıma düşür. Mən getdim oradan üstümə irasim gəlir ha. Eşitdin də, dənizdə deyirlər bir kişi batır. Zırpı. Ha? Hardan aldın qardaş? Qurbandım. Hamısını qeyd eləmək istəmirəm. Amma Bəxt Üzüyü filmindən fəxr edirəm. Ki, mən çəkmişəm. Babacı, ayıbdır. Vallahi ayıbdır. Neçə vaxtı bir ailə kimi dolanırıq. Bir sırfa başında əbbək yerik. İndi cəmatı niyə qanın qaraldıysan? VTB da! Maladiyyəsmiş. Bir balaca kövrələrdim əvvəl. Amma indi soyuqqanlığa baxıram. Özümdən də razıyam, filmdən də razıyam. Vaqif Səmədoğlunu Allah rəhmət etsin, ondan da razıyam. Beləcə film ekranlara çıxandan və baş gicəlləndirici uğur qazanandan sonra Azərbaycan tamaşaçısı bu nəğməni yenidən kəşf etdi, həm də mahnı həyatının yeni uğurlu mərhələsinə qədəm qoydu. Artıq hər kəsin beynində filmin soundtrack-ı kimi assosiasiya yaradan bu sevgi mahnısına diqqət və maraq böyüyürdü və demək olar ki, Azərbaycan estradasının məşhur simaları bu nəğməyə biganə qalmadılar. Hətta 90-cı illərin ortasında Faiq Ağayev də bu mahnıya müraciət etdi və həmin təqdimat mahnının tarixində ikinci kişi ifası oldu. Aramızda nə qalır ki, bir keçilməz hər ya var, yadımızda nə qalır ki, bir yozulmaz röya var. Yadımızda ya nə qalır ki, bir yazılmaz röya var. 1990-cı ildə Asiya Davusu, Asiya Səsi müsabiqəsinə hazırlaşırdım. Qazaxıstanda, Almatada keçirilən 20 miqyaslı beynəlxalq müsabiqə idi və şərtlərə görə hər ölkənin iştirakçısı ölkəsində populyar olan bir mahnını ifa etməli idi. Eldar Mansurovun yazdığı bu sevgi mahnısı da çox populyar idi. Və sırf belə milli musiqi üzərində bəstələnmiş bir mahnıydı. Hazırlaşdım. Pavel Bulak adlı aranjmançı mənə aranjmanı etdi və bu mahnını beləcə repertuarıma daxil etdim. Qısa zaman oxumuşam əslində. Yanılmıramsa bir il ərzində oxudum. Daha sonra Eldar Mansurovun icazəsi ilə albomuma daxil etdim bu mahnını. Bilməzdim sinəmdə yəsən, bu kimsəsiz aləmdə yəsən, qarşılaşsan mənimlə yəsən, dağılmaz ki bu dünya, qarşılaşsan mənimlə yəsən, dağılmaz ki bu dünya. Bu sevgi nəğməsi yarandığı gündən bugünə qədər çoxsaylı ifaçıların repertuarına düşdü. Hər kəs də öz yanaşmasını və münasibətini göstərdi bu nəğmədə. Müasir dövrsə ümumiyyətlə mahnının aranjman, səs, vokal, tərtibat çeşidləri ilə göz qamaşdırır. Amma bütün bunların əsasında onu demək olar ki, nəğmələrin versiyalarının hər birində biz mahnının orijinalını, ilkin versiyasını eşidə bilirik. Çünki ifaçıların hər biri mahnının Aygün Kazımova və yaxud Firəngiz Rəhimbəyov standartlarını qoruyub saxlaya bildilər. Bütün bunlar onu sübut edir ki, ötən əsrdə yaranmış keyfiyyətli, zövqlü və maraqlı nəğmələr bugünkü ifaçıları da cəlb etmək gücünə malik olub və olacaq. Demək ki, mahnının tarixi davam edir və bundan sonra hələ onun tarixində neçə ifaçının olmasını, gələcəkdə neçə ifaçı tərəfindən təqdim olunacağını təsəvvür etmək çətin deyil. Tək buyur, mənim digər mahnılarıma da müraciət edirlər. Amma mən istəmirəm mahnının qol qabırğasını sındırsınlar. Yəni ki, çox vaxt gənclər mahnının məsələn, sözlərini heç o qədər bilmir. Melodiya yadlarına, xoşlarına gəlirsə, götürür bu melodiyanı. Məsələn, mahnının sözlərində əgər ahı-ufu varsa, aranjmanı değişir, məndən tempi değişir. Bunu mən yazanda bunu bu cür yazmışam. Eləmək istəsən, oxumaq istəyirsən, yəni ki, bugünkü gündə bu mahnını, mahnını sındırma yenə. Hər bir sənətkarın, müğənninin özünün ifa tərzi vardır. Təbii ki, belə deyil, öz ştampı var. Və əsər yetkin əsər olanda, əsər bitkin əsər olanda, əsər tam formada olanda onu hər adam ifa edə bilir. Necə ki, bizim gözəl xalq mahallarımızı hər müğənni yaxşı ifa edə bilmir. Vüsalə Əliyev adında bir gənc qız vardı, o oxudu. Çox yaxşı oxudu. Mənim ən çox xoşuma gələn versiyalardan biri də oldu. Bilməzdim sinəmdə sən, bu kimsəsiz halətdə sən,
2013-cü ildə mahnı növbəti aranjmanını tapdı. Bu dəfə mahnını Günay İbrahimli ifa etdi. Özü də o, ud səslərini yerinə bu dəfə tar alətindən istifadə etmişdi. Səni məndən kim alar ki, qismətinə kim qalar ki, mənim olsan nə olar ki, dağılmaz ki bu dünya, mənim olsan nə olar ki, dağılmaz ki bu dünya. 2016-cı ildə Etibar Əsədlinin rəhbərliyi ilə Baku Project layihəsi reallaşdı və həmin layihə daxilində bu sevgi nəğməsini də eşitdik. Bu dəfə isə nəğməni istedadlı gənc müğənni Samira Əfəndi ifa edir. Bu çalınan nə kəmar, ürəyim ən kəllər, görüşmür nə zamandır, saymaq olmur dillər, görüşmür nə zamandır, saymaq olmur dillər. Biz Baku proyekti yaradanda Etibar Əsədli ilə bərabər yəni bizim qarşımızda bir neçə planlı şəkildə mahnılar var idi ki, hansıları biz işləmək istəyirdik. Və bu sevgi mahnısı da məsələ bu mahnıların siyahısındaydı. Elə oldu 2016-cı ildə, elə aprel aylarına düşmüşdü. Etibar Bakıdaydı, biz elə o mahnını yazdırdıq. Yeni üslubda, təbii ki, yeni aranjmanda olundu. Etibar ona yeni nəfəs verdi və mən də öz ifamdan bir balaca bir rəng qatdım, parıltı qatdım mahnıya. Mənim olsam nə olar ki, dağılmaz ki bu dünya. Mənim olsam nə olar ki, dağılmaz ki bu dünya. Danılmaz faktdır ki, bu sevgi həm musiqisinin cazibəsi, həm də sözlərinin niskiliyi ilə, bir də Bəxt Üzü filmində səsləndiyinə görə dinləyicilərin ürəyinə yol tapmağı bacardı və demək olar ki, əbədi olaraq tariximizə düşdü. Günü bugün də həmin mahnının ilk notları, ilk sətri səslənən kimi bu sevgi dinləyicisində təbəssüm və nikbinlik yaradır. Parlaq və uğurlu əsərlərin də digərlərindən əsas seçilən fərqlərindən biri yəqin ki, budur. Ləzzət verir, bax, az qalırsa durub deyirsən ki, bu mənim mahnım, sonra deyirsən, ayıb olar, adama gülərlər. Hər dövrün özünə aid öz sözləri var, hər dövrün özünə aid öz ritmi var. Nə baxsa dinləyəndə adamı aparır həmin illərə. Mahnı eşidən kimi o deyək mənim bəs Yurmaladakı çıxışım, hətta aparıcının elan etməyi, Aygül Kəzimova bayut etu beysi muqanlı improvizasiya. Məncə, mahnının tanıtımını gözəl edən Frəngiz Rəhimbəyov oldu. Amma mahnıya həyat verən Aygün Kazımov oldu. Mahnı özü elədi ki, söz musiqinin musiqi sözü tamamlayır. Belə məlum olur ki, şair Vahid Əziz və bəstəkar Eldar Mansurovun birgə yaratdığı nəğmələr tək mahnı xəzinəmizə daxil olmadılar. Onlar həm də Azərbaycan estradasının formalaşmasında əvəzsiz rol oynadılar və bu sırada dünya şöhrətli bayatılar, gecələr keçir, bu sevgi, bənövşə, uzaqlıq və onlarla gözəl nümunə var. Həmin nəğmələrin hər biri də Azərbaycan estradasının o dönəmdəki cəryanlı, dalğası, musiqi tendensiyaları, insanların təfəkkürü, sevgi dəyərləri haqda bizə hər şeyi açır. Bugün estradamızın dayandığı nöqtədən həmin tərəfə tez-tez boylanırıq və hər dəfə də təmizliyin, saflığın və səmimiyyətin şahid oluruq. Əgər müasir nəğmələrin də ömrünün ən az 30 ildən çox olmasını istəyiriksə, onda həmin əsərlərin cazibəsinin həqiqi sirlərini tapıb, müasir dövrümüzün musiqisinə daşımağı bacarmalıyıq.